Siz bilirəm, həm müasirsiz, həm də köhnə adət-ənənələrimizə də üstünlük verirsiniz. Məsəl üçün, heç gəlib demirsiniz ki, gəlinə ki, bu yeməyi belə yox, belə pişirirlər. Maşallah, mənim gəlinim elə özü hər şeyi bacarır. Maşallah. Səhər gələndən gəlinindən danışır, biləsiz. Yox, indi babi, siz nətərdir? Sağ olsun Mirvari xanıma, qəşəkcənə qızım bişirib yola salıb da. Bəs, salam. Elə analar lazımdır həyatda. Hər şeyi bilsin. Yəni, mən bir dəfə xəstələnmişdim, mənim gəlinimin 18 yaşı vardı. Və onlar tərəfdə bir hücür yeri vardı. Oradan zəng elədim ki, mənə bir balaca bir sulu yemək elə bilərsən. Deyir, nə istəsən, xala? Deyirəm, nə bilə, əriştə, ya nəsə belədən. Xala deyir sizə? Hə, gəldim, gördüm ki, qəşək mənim üçün bir əriştədən bir əvvəllik zat deyirik də. Bir qəşək mənim üçün yemək pişirmişdi və Allah xoşbəxt eləsin. Allah bütün analara gözəl insan evladı qismət eləsin. Bəli, amma analar da gərək yaxşı olsun axı ki, o gəlinindəki, daxilindəki yaxşı... Mən valla, mən heç qızımdan onu ayırmamışam. Bəlkə deyərəm, heç mən qızıma yetirmədiyim diqqət ona yetirmişəm. Mən onu ayırmam. Bilsiniz nə, bir oğlum var da, mən oğlumu sevə-sevə qız gətirmirəm ki, mən oğlumu bədbəxt eləyəm. Oğlun istəyən ana heç vaxt mən belə başa düşürəm, gəlinlən pis rəftar eləməz. Məncə də. Bəli. Məncə də. Elə olmalıdır. Ay, qısqanc qaynanalar indiki dövrdə qalır. Səhvsiz insan olmaz. Məsələn, mənim də səhvim olar, onun da səhv olar. Yəni, onu mən başa salanda o insan onu götürür. Yəni, heç vaxt başa düşməmişəm. Yəni, bir ana oğlunu necə qısqana bilər? Bir ana necə qısqansa, hamı çalışır ki, övladı xoşbəxt olsun. Övladı xoşbəxt olsun, əlbəttə onun üçün çalışırsan da. Bəs sən kim üçün yaşayırsan? Məsələn, üç nəvəm var, oğul nəvəm var. Ay, maşallah. Məsələn, onların dırnağını dünyaya dəyişməli.